Hörmətli abunələr, bu gün mən sizə dalğa tutkasının bir neçə məsələlərlə tanış edəcəm. Vaxt istisini nəzərə alaraq burada məsələlərin şərtinə uyğun verilən əvvəldən burada qeyd olunub. Birinci məsələmiz deməli belədir. Şüşə prizmadan keçən ağ işığın ekranda alınan emin spektri göstərilmişdir. Spektrin hansı hissəsi bənövşə rəngə aid ola bilər? Məsələ deməli işığın dispersiyasına aiddir. Məlumdur ki, dispersiya hadisəsi ilk dəfə İngiliz alim Isaac Newton tərəfindən kəşf olunub. Newton deməli qaranlıq otaqda pəncərədən bir kiçik diametrli deşik açmaqla həmin pəncərədən düşən ağ işığın qarşısına üçüzlü şüşə prizma yerləşdirir və ekranda rəngli zolaqların aldığını müşahidə edir. Beləliklə Newton müşahidə edir ki, deməli ağ işıq daha mürəkkəb quruluşa malikdir və rəngli 7 rəngli zolaqdan ibarətdir və həmin bu zolaqları Newton spektr adlandırmışdır. Təcrübə nəticəsindən məlum olur ki, bu rəngli şüalardan ən çox sınan deməli bənövşə işıq olur, rəng olur, ən az sınan isə qırmızı şüa olur. Bax burada yuxarıda bu birlə göstərsəm bu deməli bu qırmızıya aiddir, ən aşağıda isə bu bənövşəyə aiddir. Deməli burada bizə nə soruşulur ki, burada spektrin hansı hissəsi bənövşə rəngi aid ola bilər? Bənövşə rəngi aid olan deməli 5 rəqəmi ilə göstərilən olur burada. Deməli burada düzgün cavab C variantıdır. İkinci məsələ isə belədir ki, deməli uzunluğu 300 nanometr olan işıq dalğasının iki nöqtəsi arasındakı məsafə 50 nanometrdir. Həmin nöqtələr arasındakı fazla fərqini təyin edir. Məsələn, şərtinə uyğun burada verilənlər yazılıb. Faza fərqi üçün düstur vardır. Deməli, delta fi bərabərdir 2pi bölünsün t delta e bölünsün v-yə. Bu da bərabərdir. Burada deməli, olur 2pi delta e bu da periodun sürət hansı bu bizə verir dalga uzunluğu. Əgər gətirib qiymətlərini yazsaq yerinə delta fi bərabərdir 2pi delta r burada 50 vurulsun 10 üstü mənfi 9 burada lambda 300 və 10 üstü mənfi 9 burada 10 üstü mənfi 9 bu gedir burada 35 burada 6 qalır burada 2pi bölə 6 burada da olur pi bölünsün 3 deməli aldı ki delta fi bərabərdir pi bölünsün 3-ə. Deməli, burada düzgün cavab C variantıdır. Digər məsələ isə 29-cu məsələdir. Məsələ şərti belədir. İkinci şəffaf mühitin, birinci şəffaf mühitin sındırma misalı 0,8. İşığın ikinci mühitdə dalğa uzunluğu 6 və 10 üstü mənfi 7 metr olarsa, birinci mühitdə işığın dalğa uzunluğunu hesablayın. Burada əgər biz sındırma əmsalı N2 bölünsün N1, bunu biz dalğa zonları ifadə etmiş olsaq, onda lambda 0 bölünsün lambda 2, burada lambda 0 bölünsün lambda 1, burada lambda 0 işığı, deməli, o vakumdakı dalğa zonudur, bu da bərabər, burada alınır lambda 1 bölünsün lambda 2. Buradan da əgər biz, deməli, lambda 1-i tapsaq, deməli, lambda 1 bərabərdir. Lambda 2 vurulsun N2 bölünsün N1. Bu da bərabərdir. Lambda 2 deməli, 6 vurar 10 üstü mənfi 7. Bu da vurar 0,8. Bu da eləyir 4,8 vurar 10 üstü mənfi 7 metr. Deməli, burada düzgün cavab burada. Deməli, A variantıdır. Digər məsələ isə deməli məsələ belədir. İşıq şüası 2 mühit aranın səthdə düşür. İşığın dalğa uzunluğu 1-ci mühitdə 3,2 vələ 13 mənfi 7 metr. 2-ci mühitdə isə 8 vələ 13 mənfi 7 metrdir. 2-ci mühitin 1-ci mühitə nəzərən sınır məmsanı təyin edir. Yəni, burada da əgər biz yazırıq burada, yəni N2 bölünsün N1 bərabərdir. Yəni, sındırma əmsanı burada dalğa uzunluğu ifadə edəndə lambda 2, lambda 0 bölünsün lambda 1, bu da bərabərdir. Burada alınır lambda 1 bölünsün lambda 2, bu da bərabərdir. Lambda 1 burada 3,2, bura 10 üstü mənfi 7,
Yanımdakı 8 var, 10 üstü mənfi 7. Bu da bərabər. Bunlar x-ə gedir. Qalır burada 0'dan 10'da 4. Demek aldık ki, n2 bölünsün n1 bərabərdir 0'dan 10'da 4'ə. Yani burada da cevabı baksa burada. Demek bu açıq sualdır. Demek burada cevap ikinci mühitin birinci mühitin əzasındır. Məsələn 0'dan 10'da 4'ə bərabərdir.